Mənim bütün ümidlərim bu imtahana idi. Heç yəni gözləmirdim də belə az nəticə toplayaram. Bir ixtisasa sırf buna görə qəbul olmaq istəyirsinizsə, bu bir xəyal deyil. Gün gələcək, inanın mənə, deyəcəksiniz ki, özünüzə, yəni bu son keçirilən imtahanlar barəsində danışmaq istəyirəm bu gün. Bilirəm, ruh düşkünlüyü var, motivasiya düşkünlüyü var. Çünki abituriyentlər istədiyi nəticəni, yəni düşündükləri qədər əldə edə bilməyiblər. Təkcə abituriyentlər yox, onların valideynləri, müəllimləri və hətta abituriyentlərlə heç bir əlaqəsi olmayan şəxslər belə pis nəticə toplamış uşaqların yerinə pis olurlar. Yəni təbii ki də heç kəs istəməz ki, hər hansısa bir uşağın, hər hansısa bir şəxsin zəhməti yerdə qalsın. Bunu heç kəs istəməz. Ümumiyyətlə bu videonu çəkməkdə məqsədim, əgər yəni fərqi yoxdur, blok ya da buraxılış imtahanınız pis keçibsə hər hansısa bir halda, bəlkə də bundan sonra deyəcəklərim sizin fikrinizi biraz da olsa dəyişə bilər və ən azından pozitiv tərəfdən baxmağınıza kömək edə bilər. Çünki sizin indi yaşadığınız hissi mən yaşamışam və sizi çox gözəl başa düşürəm. Hətta mənim situasiyam daha pis idi deyə bilərəm. Bu məndə ikinci şans blok imtahanında olmuşdu. İmtahandan çıxmışam və elə bilirəm ki, çox yaxşı yazmışam da. Yəni mənim boş buraxdığım sual yox idi da, hamısını yazmışdım və elə bilirdim ki, yaxşı yazmışam. Nəysə gəldim evə, hamısına deyirəm ki, yəni yaxşıdır da, yəni pis keçməyib falan. Həm də bildiyiniz kimi ikinci blok imtahanı bizim son şansımız olur, son imtahanımız olur. Yəni normal olaraq sevinmək lazımdır ki, hə imtahanlarım qurtardı falan filan. Mən də indi elə bilirəm ki, mən yaxşı yazmışam. Sonra gəldim, cavablar çıxdı, deyəsən saat 4 falan idi. Yoxladım və gördüm ki, çox pis nəticə toplamışam. Mənim bütün ümidlərim bu imtahana idi, bu ikinci blok imtahanına idi və mən heç yəni gözləmirdim də belə az nəticə toplayaram. Çünki ilk blok imtahanından bəlkə də 40-50 bal aşağı toplamışdım. Hamısı da tərslikdən, bilmirəm niyə. Hamısının nəticəsi, yəni hamısı qiymətini qaldırmışdı məndən başqa. Və düzdür, dostlarımın yerinə sevinirdim, amma yəni öz yerimə yox. Yəni özüm pis yazdığım üçün başqalarının yerinə sevinə bilmirdim istər-istəməz. Və o an hələ də o hiss yadımdadır. Yəni bütün necə nastroyeniyam pozulmuşdu. Yəni deyirdim ki, hər şey da bundan sonra qurtardı da, imtahan falan yoxdur, kef eləyəcəm bütün yayı. Amma yayı kef eləmək istəyirdim yaxşı nəticə ilə, belə pis nəticə ilə yox. Düzdür, pis nəticə deyildi, ümumi götürsəm 540 bal falan eləyirdi. Yəni bəzilərinin bu xəyalıdır, amma mənimki bu deyildi, bu mənim minimumum belə deyildi, mən elə düşünürdüm. Amma yəni olmuşdu. Yəni indi bunu demək istəyirəm ki, mən sizə çox yaxşı başa düşürəm və daha da pis situasiyada olmuşam, amma sizin qabaqda 2 dənə imtahanınız var, bunu çox yaxşı bilirsiniz. Amma mənim bir şansım yox idi. Yəni bütün ümidim son imtahana idi və o son imtahanlarında heç bir şey, yaxşı bir şey toplamamışdım. Yəni belə baxsaq ki, mənim imtahanım pis keçmişdi. Mən bütün gün oturum, özümə deyim, ağlayım ki, ay mənim imtahanım pis keçib, kaş daha yaxşı oxuyaydım, kaş nə bilim dostumla gəzmək yerinə, kaş həmin o dərsi oxuyardım ya da kaş telefona baxmaq yerinə o dərsi oturub əzbərləyərdim, öyrənərdim, amma imtahanda normal bir nəticə toplayardım. İndi bunun deməyə heç bir mənası yoxdur. Bunu həqiqətən deməyin, ağlamağın ya da başqaları ilə mübahisə eləməyin ya da ədalət axtarmağın heç bir mənası yoxdur. Çünki bunu eləməklə sizin balınız artmayacaq ya da sizin bilmirəm başqa bir şey olmayacaq, heç bir dəyişiklik olmayacaq onsuz. Sizi bilmirəm, amma mən həmişə hər şeydə bir xeyir var ya da hər şərdə bir xeyir var ifadəsinə ya da deyiminə çox inanan biri olmuşam və məncə də mən buna inandığım üçün heç bir şeydən peşman olmamışam və heç bir şeydən məyus, yəni çox pis də olmamışam hər hansı bir situasiyaya görə. İndicəsiz ki, yəni burada bu situasiyada, yəni bizim situasiyamızda burada nə xeyir ola bilər ki, bunu siz bilə bilməzsiniz. Yəni bunu indi bu dəqiqə siz bilə bilməzsiniz ki, sizin yəni nə bilim 1 ildən sonra ya da bir neçə ildən sonra ya da bir neçə aydan sonra qarşınıza nələr çıxacaq və necə olacaq hər şey. Bundan da pis situasiyada ola bilərdiniz, düzün deyək ki, bundan da pis situasiyada ola bilərdiniz. Hər bir situasiyanın daha da pis versiyası var. Bunu bilirik və indi mən burada linçləməyin deməyin ki, ay burada xeyir yoxdur falan filan. Bir situasiyaya da deyirəm, nə qədər pis olursa olsun, mən həmişə onun yaxşı tərəflərinə,
Mənə nə qazandırdı, mən nə öyrəndim kimi şeylərə daha çox üstünlük verirəm ki, ən azından çox şey itirməyim. Yəni həqiqətən bir oturub 10, 15, 20 dəqiqə oturub sakitcə fikirləşin ki, mən nəyi səhv elədim ya da mən nəyi eləmədim ki, istədiyim nəticəni əldə edə bilmədim. İndi başlamayın, xahiş edirəm, ədalətsizlik oldu. Yox, mən əgər vaxt çox olsaydı mən çatdıra biləcəydim, normal nəticə toplaya biləcəydim. Sadəcə Dimin sualları çox çətin idi deyə mən heç bir şey eləyə bilmədim. Yəni burada ədalətsizlik olub başa düşürəm. Çox gözəl başa düşürəm. Amma əgər siz bu dünyada, bu həyatda, bu ölkədə və bu ölkənin təhsil sistemində ədalət axtarırsınızsa, səhv sizdədir. Və siz əgər hələ də ədalətsizlik barədə düşünürsünüzsə, deməli siz yetəri qədər hər şeyi başa düşməmisiniz. Çünki əsl ədalətsizliyi siz universitetdə görəcəksiniz. Bunu yəni burada başa sala bilmərəm. Buna görə özünüz yaşayasınız ki, inşallah yaşamazsınız, amma olacaq, olur. Yəni hər yerdə olur, sizdə də olacaq yəqin ki, amma inşallah yaşamazsınız. Günahı, səhvi ilk öncə başqalarında axtaran insanlar çox zəif xarakterli insanlardır və bunu təkcə mən demirəm. Yəni məndə də imtahanda elə olmuşdu. Deyirdim ki, ayda imtahanı çox çətin salmışdılar. Yəni belə olmasaydı mən çox yaxşı yazardım falan filan. Amma bir arada oturdum, düşündüm ki, yəni səhv məndə idi. Sualı oxuyurdum, başa düşmürdüm. Halbuki evə gəlib oxudum, başa düşdüm. Yəni günah məndə idi. Stressimi düzgün idarə edə bilmədim. Diqqətsizlik problemi yaşadım. Günahın yarısından çoxu məndə idi. Günahın heç biri bəlkə də o imtahan sistemində deyildi. Sadəcə siz bunu başa düşməlisiniz. Bunu indi başa düşməyəcəksiniz, bir müddət sonra başa düşəcəksiniz. Bəlkə də başa düşməyəcəksiniz, amma onu özünüz bilərsiniz, o sizdən asılıdır. Bundan sonra dediyim kimi 2 imtahanınız var qarşıda və bu imtahanda etdiyiniz səhvləri o imtahanda etməməyə çalışın. Bu səhv dərs metodu ola bilər, bu diqqətsizlik problemi ola bilər, bu həddindən artıq özgüvən ola bilər, bu düzgün plan qurmamaq ola bilər. Bunun variasiyaları çoxdur. Sadəcə bunu siz özünüz tapmalısınız. Bunu sizin yerinizə heç kəs tapa bilməz. Sizi sizdən yaxşı heç kəs tanımır. Bunu bilin. Nə sizin valideyniniz, nə sizin müəllimləriniz, nə digər ailə üzvləriniz sizi sizdən yaxşı tanıya bilməz. Əslində bəlkə də hamımız bizdə olan səhvləri, bizim çatışmazlıqlarımızı bilir. Sadəcə nə deyim, bunu başa düşmək istəmir. Bir səhvi başa düşmək çox yaxşı bir şeydir. Səhvi başa düşəndən sonra onu həll edə bilirsiniz də. Yəni əgər səhvinizi başa düşmürsünüzsə, elə necə var, elə də davam eləyəcəksiniz və heç vaxt irəli gedə bilməyəcəksiniz. Düzdür, indi bir müddətdən sonra siz istər-istəməz qəbullanacaqsınız hər şeyi və bəziləri, yəni mənim kimi öz nəticəsini qəbullanacaq, bəziləri isə yox deyib xəyallarının arxasınca gedəcək bəlkə də. Amma bir oturub düşünün ki, sizin xəyalınız həqiqətən sizin xəyalınızdır ya yox. Yəni deyəcəksiniz, bu nə qəribə sualdır. Bəzilərimiz sırf gözəl səslənir deyə, sırf prestijli səslənir deyə və əgər biz o ixtisasda oxusaq, o ixtisasa qəbul olsaq, hamısı bizə deyəcək, hə, memarlıq oxuyur, hüquqşünaslıq oxuyur, həkimlik oxuyur deyə, prestijli ixtisas oxuyur deyə siz belə özgüvənli olacaqsınız. Yəni əgər belə bir fikriniz varsa, bir ixtisasa sırf buna görə qəbul olmaq istəyirsinizsə, bu bir xəyal deyil. Bu sadəcə başqalarının fikrini öz fikriniz kimi mənimsəməkdir. Çünki mən istədiyim ixtisasa daxil ola bilmədikdən sonra və tamamilə başqa bir ixtisasda oxumağa başladıqdan sonra anladım ki, mənim xəyalım, mənim istədiyim ixtisas o deyilmiş. Yəni bu həqiqətən mənim xəyalım deyilmiş və yaxşı ki də o xəyalıma qovuşmamışam. Baxın, görürsüz, hər şeydə bir xeyir var. Yəni bunu demək istəyirəm ki, yəni mənim o blok imtahanında o keçirdiyim stres, o keçirdiyim necə deyim, ruh düşkünlüyü, motivasiya düşkünlüyü, bütün xəyallarımın dağıldığını düşündüyüm an çox mənasız bir an imiş. Və mən indi bilirəm ki, o sadəcə anlıq bir istək imiş və mən onu xəyal adlandırmışam. Çünki biz uşağıq. Siz uşaqsınız, hamımız uşağıq və bizim 16, 17, 18 yaşımız var və biz bu yaşda məcburuq ki, gələcəkdə nə oxuyacağımızı, nə işləyəcəyimizi seçək, müəyyən eləyək indidən. Amma halbuki biz buna məcbur deyilik. Biz bunu eləmək məcburiyyətində deyilik. Biz haçan istəyirik, o vaxt oxuya bilərik. Sadəcə standartlar var, mentalitet var. Biz ona uyğun gedirik. Niyəsə.
Bu videoya baxanların 90% hal-hazırda hansı ixtisası istədiklərini bilmirlər və çox qərarsızdırlar və bu tamamilə normaldır. Yəni əgər siz qorxusunuzsa, bu situasiyanı yaşamaqdan qorxusunuzsa, ay bilmirəm hansı ixtisas seçim, birdən səhv eləyərəm. Səhv eləmək normaldır. Qərarsız olmaq normaldır. Bizim o qədər vizyonumuz yoxdur ki, bu yaşda. Biz gələcəyimizi bu yaşdan müəyyən eləyək. Siz 4 il bir ixtisası oxuduqdan sonra, siz 4 ildən sonra, təsəvvür edin 4 ilə sizin bütün fikirləriniz tamamilə əksinə tərəf dəyişə bilər və 4 il bir ixtisası oxuduqdan sonra siz tamamilə başqa bir peşəyə yönlənə bilərsiniz. 7-6 il həkimlik oxuduqdan sonra başqa bir ixtisas oxumaq istəyə bilərsiniz ya da başqa bir peşədə işləmək istəyə bilərsiniz ya da tamamilə başqa influencer olmaq istəyirsiniz. Yəni sırf siz bu ixtisası oxumusunuz deyə ya da oxuyacaqsınız deyə, sırf o ixtisas üzrə işləmək məcburiyyətində deyilsiniz. Yəni sistem dəyişdiyində heç kəs öz peşəsi, öz oxuduğu ixtisas üzrə işləmir. Əgər səhv eləməkdən qorxusunuzsa, qorxmayın. Səhv eləmək tamamilə normaldır və biz səhvlərimizlə öyrənirik. Yəni əgər biz heç bu həyatda səhv eləməsək, onda biz nə öyrənə bilərik ki, bu həyatda? Yəni düşüncələr həmişə dəyişir, kaşkilər həmişə olur və bu normaldır. Gələcəyinizdən qorxmayın. Gələcəyinizin necə olacağını indidən düşünüb özünüzü qorxutmayın. Hər şey yaxşı olacaq. İnanın mənə və hər şeyi axışına buraxanda hər şey daha yaxşı olur. İnanın mənə, nəyi boş vermişəmsə bu həyatda, onun axırı daha yaxşı olur. Həmişə elə olur. Demirəm hər şeyi boş verin, heç bir şey eləməyin, çalışmayın gələcəyiniz üçün. Bunu demirəm. Sadəcə çox overthink eləməyin, çox düşünməyin. Rahat olun. İnanın ki, hər şey yaxşı olacaq. Bunun bir səbəbi var imiş ki, bu gün bu situasiya yaşandı. Yəni həqiqətən bunun sizə gələcəyə təsiri olacaq. Amma yaxşı tərəfdən olacaq. Yəni pis tərəfdən olacağını düşünməyin. Xahiş edirəm, hər şeyə pozitiv düşünün, hər şeyə pozitiv baxın. Nə qədər situasiya çox pis olsa da, nə qədər pis olsa da o situasiyaya çox yaxşı. Yəni normal bir şey üçün baxın. Hə, oldu da, olacaqmış ki, oldu. Gün gələcək, inanın mənə, deyəcəksiniz ki özünüzə, yəni mənim indi dediyim kimi, bilsəydim özümü bu qədər yormazdım, bilsəydim özümü bu qədər pis eləməzdim və boşu-boşuna çox fikirləşməzdim bu an üçün. Ümid edirəm o günü yaşayarsınız və həqiqətən də elə gözəl bir situasiyada olarsınız ki, 1 il bundan sonra, 1 il eyni zamanda bu vaxt deyərsiniz ki, bilsəydim bu qədər narahat olmazdım. Bəlkə də siz özünüz üçün çox kiçik bir şey bu həyatda istəmişdiniz, amma sizin layiq olduğunuz şey daha böyük bir şeydir də. Yəni nə qədər sizin xəyalınız böyük olursa olsun, əgər o xəyala çata bilməmisinizsə, inanın mənə, siz daha yaxşılarına layiqsiniz və nə qədər düşünsəniz ki, sizin istədiyiniz daha yaxşıdır, hər şeydən daha yaxşısı var və hər şeydən daha üstünü var. Heç kəs bunu bilə bilməz. Ona görə də həmişə deyirəm ki, hər şeydə bir xeyir var. Və bu arada yaddan çıxmasın deyə deyirəm, mənim WhatsApp qrupum var. İstəsəniz kanal bölməsindən linkdən daxil olub qoşula bilərsiniz. Orada abituriyentlərə faydalı olan məlumatlar, məsləhətlər, PDF-lər atıram və ümid edirəm sizə də faydalı olar. Yəni yararlana bilərsiniz tamamilə pulsuz şəkildə. Ümid edirəm bu video sizi biraz da olsa rahatlaşdıra bildi. Çünki əgər mən, yəni həmin situasiyada idim və mənə çox istərdim ki, belə bir məsləhəti biri verərdi və rahatlaşdırardı məni. Çünki həmin zaman mən o qədər də bu indiki dediklərimə o qədər də inanmırdım, amma siz inanın və hər şey yaxşı olacaq. Güvənin mənə. Hamınıza uğurlar arzulayıram.